məsələ burasındakı, burasındadır ki, Space TV'nin, Space TV'nin Planet Barnes Baku'ya borcu olan 8 illik il dönümünü biz qeyd edirik. Ələkbər, bir də xahiş edirəm, heç bir düyməyə basma. Mən özümü görmürəm. Bəli, bir dəqiqə xatırlatmaq istəyirəm ki, gözəl müğənnilər sizi bugün gözləyir. Nə deyirsən, Ələkbər, qoşulaq müğənnilərimizə? Xeyr, qoşulmadan öncə, Tahir, gəl mən öz səhifəmdən daxil olum. Hə. Məni bir dəqiqə öz səhifəmdən qəbul elə, çünki mən burada görmürəm. Bir dəqiqə qoşuluram. 2 saniyəyə. Oldu. Əziz dostlar, bu fürsətə görə mən MediStyle Hospital'a sizlə həftədə 2 dəfə əlaqə yaradırıq. Sizlə həftədə 2 dəfə demək olar ki, dərdləşirik. Sizin gözəl kommentlərinizi, şərhlərinizi oxuyuruq. Bəli, düzdür, hərdən bir belə insanlar tapılır ki, ağzına gələni yazır. Biz onları həmin hospitalın sponsorluğu ilə sadəcə olaraq blog eləyirik. Beləliklə, Ələkbər'lə qoşuruq. Ələkbər, eşidirsən mi məni? Eşidirəm, eşidirəm və mən də MediStyle'la təşəkkürümü bildirirəm. Bu bizim həftə 2 dəfəlik görüşlərimizə görə. Və istəyirsənsə, Tahir, təntənəli konsert proqramımıza başlaya bilərik. Buyur, kimdir birinci konsertimizdə birinci kimdir? Deməli, birinci qonağımız Respublikanın xalq artisti Mübariz Tağıyev. Ələkbər. Öncə qeyd elədim axı. Space TV. Space televiziyası bizə borcludur. AsTV yox, Space TV. Yadımdan çıxdı, bağışla, bağışla. Və ilk qonağımız Üzeyir Mehdizadə. Salamlayıram səni, Üzeyir Mehdizadə. Alqışlarımız var, alqışlar da var bizdə. Salamaleykum, salamaleykum hər kəsə. Axşamınız xeyir olsun. Buyur, eşidirik səni, ürək sözlərini denən, bu doğrudan da çox möhtəşəm bir gün yaşayırıq. Bugünləri doğrudan da bomba bir gündür. Space telekanalının Planet Barnes Baku'ya olan borcunun 8-ci il dönümüdür. Sən bu haqda nə deyə bilərsən? Çox sağ olun, mənə də borcu olanlar çoxdur mənə də. Mən də istəyirəm çox danışmayayım, elə mahnı oxuyum bir dənə qısa. Yollara yasadımın olar yollara Köməyə çata bilməz pul para Mən ara denən keçmişim ara Həyat çəkir məni, unutturur səni Əlvida keçmişim, əlvida Məni unutturur səni Əlvida keçmişim, əlvida Əlvida Bravo, bravo, bravo. Ələkbər, gör nə zamanədə yaşayırıq. Biz belə müğənnilərə bravo deyirik. Biz belə müğənnilərə biz deyirik. Ələkbər, belə getsə, sən elə Respublikanın elə belə artisti qalacaqsan. Üzeyir isə 1-2 ilə əsəri xalq artisti olur.